Mən həmişə Azərbaycan xalqının dəstəyini hiss etmişəm. Azərbaycanda hər tərəfli inkişaf təmin edilmişdir. Bunun əsas şərti ondan ibarətdir ki, biz ümumdərin yolu ilə gedirik. Qarabağ münaqişəsinin həll edilməsi mənim üçün prezident kimi başlıca vəzifədir. 8 noyabr 2020-ci il Azərbaycan tarixində əbədi qalacaq. Bu tarix əbədi yaşayacaq. Bu bizim şanlı qələbəmizin, zəfərimizin günüdür. Biz tarixi missiyamızı yerinə yetirdik və son nöqtəni burada tarixi şəhərimizdə qoyduq. Azərbaycanı çox böyük nüfuza və hörmətə malik olan ölkə çevirdik və əsas məsələmizi ərazi bütövlüyümüzün bərpasını təmin edirik. Xalq iqtidar birliyi bizim uğurlarımızın əsas səbəbidir, əsas şərtidir. Bizim dünyadakı mövqelərimiz möhkəmlənir, Avrasiyanın nəqliyyat mərkəzlərinin birinə çevirməyimiz tarixi nailiyyətimizdir. Müstəqil siyasət aparan Azərbaycan öz milli maraqlarını tam şəkildə təmin edir. Bundan sonra da mən xalqa və vətənə layiqətlə xidmət edəcəyəm.